Fəaliyyətimi Xəzər dəniz gəmiçiliyində matrosdan başlamışam işləməyə. Kapitanın üçüncü köməkçisi, ikinci köməkçisi. Xəzər dəniz yolları idarəsində işləmişəm. Yəni 90-cı ildən 94-cü ilə kimi. 1999-cu ildən kapitan işləmişim. İlk birinci gəmidə İsrafil Mamedov gəmisində işləmişim. Sonra müəyyən bir gəmilərdə, yəni tankerlərdə işləmişim. Qəhrəman Hacıyev, Ordubad, Qəhrəman Hüseynov bu gəmilərdə kapitan kimi işləmişim. 2003-cü ildə gəmiçiliyin rəhbərliyi çağırdı məni gəmiçiliyə, dedi ki, biz səni göndərəcəyik. Yəni, Əzəliyev gəmisini qəbul eləməyəm. Rusiyanın Nijnovod şəhərinin Krasnosormovo tərsanəsində gəmi tikilir. Gedib bunu qəbul eləməlisiniz. Yəni, fikirləşirdim, həm sevinirdim, həm də bilirdim ki, çətindir də yəni, gəmi qəbul eləmək. Qəbul elədi, gətirdi. Yakulubda çox belə təntənəli açılışı oldu. Möhtərəm prezidentimiz o dövrdə baş nazir idi, seçki kampaniyası gedirdi və biz tam hazırlaşırdıq. Və açılışdan öncə mənə dedilər, bir yarım saat, 40 dəqiqə sən təqdimat edəcəksən gəmini və hazırlaş. Mən də gəmini qəbul eləmişdim, onun bütün hissələrin əzbərdən bilirdim. Amma çox həyəcanlıydım, çox həddindən artıq həyəcanlıydım. Yaxşı da keçdi, o vaxt çox böyük yəni dövlət adamları, hamısı gəlmişdilər. ASTV vasitəsilə bir neçə dəfə təkrarlandı. Bütün bunlar qıtardı, həyəcanlıydım. Axşam evə gələndə, onda rəhmətli anam da gəlmişdi bizə. Deyir ki, indi o da anada da sevindiyini, hər bir valideyn istəyir, evladı belə yüksəkdə görəndə sevinir. Deyir, hə, televizordan durdum, səni də öpdüm, İlhamı da öpdüm. Qürur verici idi, hamı təbrik eləyirdi, təzə gəmi idi. Mən, bəli, belə mənim xatirimdə, ömrüm boyu xatırlayacağım da, yəni valideynim də sevinirdi, evladım da sevinirdi. Hamı sevinirdi də, mən özüm də. Hər bir insan bir arzusu olur ki, həyatda nəsə bir mövqeyi olsun, bir özünə görə bir yer tutsun. Bu, hər bir insanın bir arzusudur. Hər bir insan müxtəlif, hər hansı bir işdə işləyəndə çalışır ki, mən irəli getməliyəm, bunun nə bilim, ən axırıncı bir nöqtəsinə gəlib çatmalıyım. Mən də dənizdə matros başlamışdım işləməyə və bilirdim ki, mən kapitan olacağım da. Bunun axırıncı nöqtəsi kapitandır. Və kapitan olandan da fikirləşmirdim ki, mən yəni sahildə çıxıb işləyəcəm. Nəyisə elə gətirdi, işlədim. Yəni amalım nə olub? Yenə deyirəm, bu cəmiyyətə yəni bir yararlı bir insan olmaq lazımdır. Yəni nəsə bir xeyir vermək lazımdır. Hər bir insan həyatında yəni belə bir neqativ olur, çatışmamazlıq ola bilər. Amma bunlar hamısı ötəridir. Həyat da ondan ötürüdür ki, həyatda mübariz olmalısın. Yəni qorxmamalısın. Qorxmamaq üçün də mən öz əvladlarıma da deyirəm. Yəni, qorxmamaq üçün həyatda yaxşı savadın olmalıdır. Həyatda mübariz olmalısan. Yaşamağı bacarmalısan, sevməyi bacarmalısan. Qorxmamaq üçün heç vaxt yalan danışmamalısan, uğurluq eləməməlisən. Onda insanın gözünün içində dik baxa bilirsən. Bu həyatda budur. Yəni, biz indi elə zamanıda yaşayırıq ki, yaşamaq üçün hər bir şey var. Sadəcə ondan istifadə eləmək lazımdır, düzgün. Yəni, insan gərək heç vaxt həyatından narazı olmasın. Səhər durdun da, deməlisən ki, şükür Allaha. Yəni, hər bir şeydən zövq almalısın. İnsanın ürəyində məhəbbət olmalıdır. Məhəbbət təkcə o sevgidən gelmir ki. Məhəbbət, yəni, bu vətənə, torpağa, səhər-səhər çıxırsan evdən, o gözəl, hər bir şey gözəldir. Hər bir şeydən zövq almalısın. Bu gəmiçinin inkişafı əlbəttə ki,
göz qabağındadır. İstehsalat xidməti idarəsi də gəmiçiliyin bir idarəsidir. Yəni baş idarədən verən tapşırıqları biz çalışmışıq, yerinə yetirir, bizdə bir problem olmasın. Sosial yönümlü bir idarə kimi işləyirik biz. Yəni bizim tərkimizdə bağçalar, yataqxanalar, istirahət mərkəzi, Xəzər Yelkənli, Qayıqlar, Qulbublar hamısı bizim nəzarətimizdədir. Sosial bir idarə kimi fəaliyyət göstərir. Dəniz iradəli insanları sevir. Yəni görə iradən olsun. Biz Bakı Dəniz Yolları Məktəbinə qəbul olanda 106 ya 104 nəfər müdavim idi. Birinci praktika gedib gələndən sonra artıq orada 90-a yaxın, 86 neçə nəfər adam qaldı. Və hər il bu azalırdı. Sonra məktəbi qıtarıb, gəmiyə gələndən sonra o illər keçdikcə yavaş-yavaş seyrəlir. Bu gün də bizim yəni kapitan yoldaşlarım var, bizimlə bir oxudurlar, işləyirlər gəmiçiliyin gəmilərində, qeyri başqa bir şirkətlərdə işləyirlər. 2005-ci ildə donanmanın fəxri işçisi 4 nişan almışam. 2012-ci ildə prezidentimizin sərəncamı da tərəqqi medalına görülmüşəm. Və 18-ci ildə gəmiçinin 160 illik medalını sədrimiz Rauf Vəli mənə təqdim edib və bu mənim həyatda olan, yəni iş fəaliyyətimdə olan mükafatlarımdır. Gəmiçinin rəhbərliyinə başda bizim sədr Rauf Vəliyev olmaqla hamısını üst təşəkkürümü bildirirəm. Gəmiçiliyin hər bir uğuruna biz fəxr edirik. Həmçində mən borcluyam. Yəni işləmişəmsə, o işlədiyimin də yəni bəhrəsini görmüşəm.